Sərhədlə bağlı danışıqlar başa çatıb, Azərbaycan və Ermənistan razılığa gəliblər. Müxtəlif erməni mənbələr razılaşma ilə bağlı bəzi detalları da yayılır. Azərbaycan Ermənistanın tələb etdiyi formada tamamilə geri çəkilməyib. Qaragöl istiqamətində irəlilədiyi 3,5 km məsafədən 1,5 km-ə qədər geri çəkilir. 1,5 km əraziyə sərhəd xətti və neytral bölgədə daxil ediləcək. Bu ərazi boyunca Azərbaycan və Ermənistan hər biri 4 post quracaq. Postlarda ağır zirehli texnika olmayacaq. Sərhəddə yalnız yüngül silahlarla təchiz olunmuş nizami ordu dayanacaq. Vardanis və Gigartin istiqamətində isə sərhədlə bağlı hələlik razılıq olmayıb. Bu, erməni mənbələrin iddia etdiyi razılaşmadır. Razılaşma ilə bağlı ən maraqlı şərhi Fraparak nəşri yazıb. Azərbaycan hər dəfə 3 km irəliləsə, sonra 1 km geri çəkilsə, Ermənistandan heç nə qalmayacaq, nəşir yazır.